21 aprel 27 may 2004-cü il tarixləri arasında keçirilən kampaniya digərlərindən çox fərqlənirdi. Bir çox mühüm hadisələr üst-üstə düşüldü. Ən birincisi Azərbaycan xalqının tarixi bayramı Respublika günü. İkincisi abonentlərimizin sayı yüksək göstəriciyə 1 milyona çatmışdı. Üçüncüsü Azercell Azərbaycan Olimpiya yığma komandasının telekommunikasiya sponsorluğunu üzərinə götürmüşdü. Şirkət öz abonentləri üçün möhtəşəm bayram tədbiri keçirmək qərarına gəlib yeni kampaniyaya start verdi. Kampaniya böyük ajataja səbəb oldu. Çünki Azercell öz abonentlərinə qeyri-adi sürpriz vəd edib Megastar Tarkanı ilk dəfə Azərbaycana məhz onların qarşısında bayram tədbirində çıxış etmək üçün dəvət etdi. Ekskluziv olaraq abonentlərimiz üçün keçirilən bu konsertdə bilet satılmırdı. Dəvətnamə əldə etmək üçün abonentlər ya xüsusi kontur kartlarını almalı, ya da mesaj göndərməklə kampaniyaya qatılmalı idi. Kampaniya uğurla başa çatdı. 40 mindən artıq abonent pulsuz dəvətnamələr qazandı. Çoxları bu qeyri-adi bayramın baş tutacağına inanmırdı. Şayələrə son qoymaq üçün şirkətin baş müdiri Serdar Canoğullarının təşəbbüsü ilə mətbuat konferansı keçirildi. Nəhayət, səbirsizliklə gözlənilən gün yetişdi. Azercell öz vədinə əməl etdi. 27 may, Heydər Əliyev adına havalimanı. Saat 2 radələri. Fəxri qonaq artıq Bakıdadır. Azercell'in bu təklifini nasıl kabul etdiniz? Niyə etdiyim, mən çox mərak ediyorum burayı zaten. Bakıya yıllardır gəlmək istiyordum. Çünkü Azerbaycan'a ilk kez getirmiş Azercell'in renklerini aldılar. Teşekkürler bizi oraya getirdiğiniz için. Beni gönderin artık, eğitim var, çok yoruldum ben. May, Tofiq Bəhramov adına Respublika stadionuna 50 mindən artıq insan toplaşıb. Azercell və Simsim abonentləri, xoş gördük yanınızı. Serdar Canoğullarını dəvət edirəm sizin alqışlarınızla. Bu böyük fürsəti bizə veriblər, buyurun. Axşamınız xeyir. Hoş gəlmişsiniz. Böyle muhteşem bir geceyi bizim organize edebilmemizin tek bir nedeni var. Bu da sizlersiniz, bizim abonecilerimiz. Biz hepinize çok teşekkür ediyoruz. Sağ olun, var olun. Devam. Bayram tədbirinə Olimpiya yığma komandamızı dəvət edən Azercell onları həvəsləndirici mükafatlarla təltif etdi. Respublika Gənclər, İdman və Turizm Naziri Əbülfəz Qarayev komandamıza sponsorluq etdiyinə görə şirkətə minnətdarlığını bildirdi. Təşəkkür edirəm, təkrar hoş gəldiniz. Lütfən iyi eğlenin bu gecə. Öz qeyir duasını vermək üçün Milli Olimpiya Komitəsinin vitse prezidenti, Gənclər, İdman və Turizm Naziri Əbülfəz Qarayev. Hörmətli xanımlar və cənablar, bu günləri, bu gözəl tədbiri təşkil edən Azercell şirkəti də Azərbaycan idmanına daimi dəstək göstərən şirkətlərdən biridir. Mən bu günləri, bu gözəl gecəni, bu Olimpiya idmançılar, Olimpiya komandamızın iştirakçılarını bu cür gözəl təntənə ilə şərəfləndirilməsi tədbiri təşkil etməyələrinə görə Azercell şirkətin rəhbərliyinə və işçilərinə təşəkkürümü bildirirəm və ümid edirəm ki, bu əlaqələr, bu işgüzar birlik həmişə davam olunacaq. Əbülfəz müəllim, təşəkkürümüzü bildiririk. Sərdar bəy, təşəkkür edirik. Yığma komandamız üçün. İndi biz bura milyonuncu abonent onu mükafatlandırmaq istəyirik. Tədbirin ən mühüm hadisəsi milyonuncu abonentin mükafatlandırılması oldu. Adınız nədir? Simsim abonenti olan Gəncə şəhər sakini Aynurə Quliyevaya 1 milyon kontur hədiyə verildi. Aynurə 1 milyon kontur hədiyə etdi. Mənim hesabımla, Sərdar bəy, balaca bir hesablama apardıq. 90 yaşına kimi konturdan istifadə eləyəcək. Allah o günləri göstərsin. Aynur hanımı iyi tanıyın. Onda 1 milyon kontur var. Təbrik edirik. Güle güle, tebrik ederim.
Teşekkür ederim. Sağ olun. Hepinize tekrar iyi eğlenceler. Teşekkür i̇yi akşamlar. Teşekkür ederim Serdar Bey. Sevirem sizi. Özünü Azersel'in kızı adlandıran sevimli müğennimiz Zülfiye Xan Babayeva aparıcı rolunu üzerine götürmekle yanaşı güzel ifasıyla geceye renk kattı. Birbirimizin elinden ve severiz birbirimizi. Ben de sizi seviyorum. İşte uyudum, yaşadım dünyada. Beni daha gözleme, gözleme. Dünyaya gelen geldiğine kayıda. Dünyaya gelen. Yeah.
bir ana. Azersel'in vəd etdiyi əsas sürpriz, 10 minlərlə abonentimizin kumiri olan Megastar Tarkanın çıxışı bu tədbiri Azərbaycanda indiyə də görülməmiş təntənəyə çevirdi. Azersel öz abonentlərinə pərəstiş etdikləri bir ulduzu canlı dinləmək, onunla yaxından təmasda olmaq şansını verdi.
tutu gibi çimeli gözlerlerle şu gibi tercihci temizli bir anda iki tane su gibi biter temiz tutu gibi çimeli gözlerlerle kıyamete kadar kapattım kalbimi.
saati gönül. Bu gözler ah neler görür. Hasret bana göre değil. Özlemi içimde iğnesin. Azar coşar deli gönül. Bu gözler ah neler görür. Hasret bana göre değil. Özlemin içimde iğnesin. Azar coşar deli gönül. Bu gözler ah neler görür. Hasret bana göre değil. Özlemin içimde iğnesin. Azar coşar deli gönül. Bu gözler ah neler görür. Çok teşekkürler. Çok teşekkürler. Vay be, vay be! Muhteşem görünüyorsunuz, şahane görünüyorsunuz. Ben daha önce niye gelmemişim buraya hiç? Vur bu akılsız başı duvarlara, taşlara vur. Bakın muhteşem görünüyorsunuz. Buradan bir görebilirseniz, şu sahneden kendinizi bir görebilirseniz. Mua, mua, mua. Hoş geldiniz tekrar. İyisiniz değil mi? Şarkılara devam mı? Hadi o zaman devam edelim.
çok teşekkürler. Bu gece yalnız bırakmadınız beni. Böyle muhteşem bir kalabalıkla karşıma çıktınız. Çok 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 teşekkürler. Organizasyona çok teşekkürler. Azerse'de çok teşekkürler. Sevgili müzisyen arkadaşlarıma kocaman bir alkış. Sevgili müzisyen arkadaşlarıma. Bir daha mı? Gideyim mi? Tamam mı? Bir daha mı? Ne söyleyelim? Dudu. Şıkıdığım hangisi? Dudu. Dudu. Hadi o zaman. Çiçek gibi tazecik,
göylərini bürüyən bayram ateşkaşanlığına baxdıqca hamı gurur hissi keçirirdi. İnsan selinə qərq olmuş bu əzəmətli stadion bir Azərsel ailəsinin birliyi idi. Demək bizlər bir ola bilərik. Təkcə istəmək yetər.